Orada, orada bir evim var. Qapısını bağlayıb açarı ələ keçməsin deyə ürəyimdə gizlətmişəm. 1000 ildir ömrümü götürüb o evdən səfərə çıxmışam. Orada mənim bir evim var. Şamlarını yanılı qoymuşam, qaydan yollarıma işıq düşsün. Orada mənim bir evim var. Qapısında gülləri qayıdacağımı eşidib təzədən çiçəkləyib. Yuxuda o gülləri öpən küləklər müjdəyə gələr. Gözləyən var, tələs deyər. O evdə bir beşiyim var. Əvvəl mənim olub. İndi körpəsiz yellənir. Körpəliyimin ağlaması hər gün yuxuma gəlir. Orada bir evim var, qapısında hörümçəklərin yazdığı ayrılıq dastanı. Görən tapılacaqmı o xəttin oxuyanı? Orada tək qoyub gəldiyim, gözləri yol çəkən, məndən küsən bir evim var. Bağında hüd-hüd quşu oxuyar. Deyirlər məni çağırar. İtən yolu tapdın, yox. Gəlib çıxdın, yox. Bu evin açarını tapdın, yox. Biri sual, biri cavab. Ömrüm beləcə o taylı bu taylı, sual cavab. Gərək vaxtında çatam, çatmasam o qapını kim açacaq? Çatmasam o evdəki divarda xalı üstəki qılınc da paslanacaq. O qılınc sıyrılan gün Şuşadan Təbrizə yol görünəcək. Sonra bu qılınc Tanrıdan dualı don giyinəcək. 3 rəngli bayrağa dönəcək, Şuşada yellənəcək, Savalanı öpəcək. Oxay deyəcək. Bütövləşən torpaq, sağalan torpaq. Orada bir evim var. Hey, açılan yollar, yaxınlar, gözü yolda qalanlar, orada 1000 ildir məni gözləyən ruhumun evi var. Tanrım, möhlət ver mənə, ömür yer ver mənə, gedim evimi görüm. Gedim evimdə ölüm. Oxşadım sözlə, ağıyla, dincələ torpaq yarası. İniltisi ürək deşir, yanır torpağın harası.